Bura Binə qəsəbəsi safxoz yaşayış massivi deyilən ərazidir. Bura isə müasir zibil yeşikləridir. Vətəndaşların bildirdiyinə görə yalnız həftədə bir dəfə bu zibil qutuları təmizlənir. Zibil qutuları demək mümkünsə. Bu müasir zibil qutularından hər qapıda bir dənə qurulub. Yəni onlar zibillər yığıldıqda gətirib bura əlavə edirlər. Bax gördüyünüz kimi həmin müasir zibil qutularıdır. Hər qapının ağzında bir dənə. Bu ərazinin ən ümumi problemlərindən biri də su ilə bağlıdır. Binə qəsəbəsi sakini Fuad Abdullayev. Təkcə bu məhlələrə, hansılar ki Azərsunun maklerləridir, pul versə məhlə yığışır, 5 nəfər, 10 nəfər məhlədə qalan insanlar yığışır, maklerə pul verirlər və makler vasitəsilə həmin ərazilərə su çəkirlər. Əgər pul vermirsənsə, həmin əraziyə su çəkirlər. Əgər dövlət tərəfindən, dövlət büdcəsindən ayrılıbsa, niyə görə bizim tərəflərə su çəkilməlidir? Maklerlərdə az istəmirlər. 250 manatdan 350 manata qədər pul istəyirlər. Səbəb nədir? Burada yaşayanların çox kasıb ailələrdir. Və su nədən istifadə edirsiniz? Biz quyu suyundan istifadə edirik, bir də maşından alırıq. O mərkəz xəttdən keçən şirin sudur? Bəli, bəli. Mərkəz xəttdən keçən şirin sudur. Heç kimin ixtiyarı yoxdur oradan çəksin. Bu düzdür, deyirlər icazəsizdir. Bəs icazəlidirsə, bu dövlət tərəfindən çəkilməlidirsə, niyə başqa bir məhlələrə çəkilib? Təkcə bu gördüyünüz donuqçuluq ferması ilə üzbəüz evlər, yaşayış məntəqələrinə çəkilməyib. Bura Binə qəsəbəsindəki safxoz deyilən ərazidə donuqçuluq fermasıdır. Vətəndaşların bildiyinə görə bu birinci mərtəbə sökülür. Yəni bu birbaşa söküntü işləri ola bilər. Yəni çəkə bilər. Ətrafdakilərə ziyan vura bilər.